Mən Sənan Əhmədov, Gizir Əhmədov, Sabu İfadə oğlunun qardaşı, böyük qardaşı. 2 yaşımızdan bəri uşaq evində böyümüşük. Orada böyüdük, ondan sonra çıxdıq, əsgərliyini çəkdik. 2 aydan sonra, yəni ki, hərbidən çağırdılar, getdi elə hərbidə qaldı. O vaxtdan bu vaxta kimi, haradasa bir 5 ilinə qədərdir ki, hərbidə olubdu. Ancaq postlarda olub. 44 günlük müharibəyə kimi savuş rütbəsində olub. 44 günlük müharibədə getməmişdən 5 gün qabaq gizir rütbəsi ilə tərtif olunub. Ağdara istiqamətində döyüşüb, Suqovşanda döyüşüb. Oradan gedibdi, Zəngilanda döyüşübdü. Sonra 20 gündən sonra, müharibənin 20 günündən sonra xəbər gəldi ki, qardaşımın tağımının hamısı bombardimana düşüb. 2 nəfər sağ qalıbdı, onlar da yara aldı. Onlardan biri də qardaşım idi. Həmin gün, 20 neçə gün ondan xəbər çatmayanda onsuz da məhv olmuşdum. Qayıdıb gələndə qardaşıma dedim ki, bəsdir bu qədər. Dedi, yox. Hələ qalıbdı yarısı. Ondan sonra yenə xidmət elədi. Ta ki, məzuniyyətə gəlməmişdən qabağa kimi. Dedi, 4 günlük məzuniyyətdir, ondan sonra gedəcəyik. Yenə nə isə ola bilər. Dedim, qaqa, elə ki, bu günləri məmat günümdür. O vaxtı məzuniyyət götür, bir 3-4 günlük gəlcinə. Ad günümü keçirdək. Dedi, əgər bıraxsalar, gələcəm. Bir gün qabaqcılanda iş görürdüm. İşdəydim. Qardaşımla danışdım. Dedi, salamatçılıqdır, narahat olma. Dedim, qaqa, bəs belə xəbərlər görürəm də. Siz tərəfdə, ay o, biz tərəfdə yaxşıdır. Heç bir şey yoxdur. Dedim, dəqiqi didə. Sonradan yazmış ki, bağışla qaqa. Sənə təcili bir dənə sözüm var, zəng eləcənə. Zəng eləyənmədim, çünki həmin vaxtı telefon üstümdə deyildi. Gəldim dəfələrlə zəng elədim, götürmədi. Sonra sabahı günü zəng elədim. Yenə də zəng çatmırdı. Axırda haradasa gördüm bir ara boşluq oldu. Yenə zəng eləyəndə gördüm götürdülər nömrəsini. Bu səfər zəng çatırdı. Götürdü elə bildim qardaşımdır. Həddindən artıq çox sevindim. Ürəyim rahatladı. Dedim ayqa bayaqdan zəng eləyəm. Nöş zəng çatmır. Gördüm atışma səsləri gəlir. Dedi qaqa. Yaxşılıq da hər şey, fikir eləmə. Qisasını almışıq. Birinci dedim, mənə qardaşım nöş belə bir söz desin. Dedim, nə olub? Hə, dedi, siz kim idiniz? Dedim, böyük qardaşım. Dedi, Allah rəhmət eləsin. O, bu, ondan sonra özümü itirmişəm, xəstəxanada gözümü açdım. Həmin gün axşamı yetdim, ona kimi inanmırdım. Gəncəyə getdim ki, görüm, həqiqətən də qardaşımdır, yoxsa yox. Açıb göstərəndə gördüm ki, odur. Bumbalan buz. Qucaqladım, səs vermədi. Götürüb onu gətirdi elə. İkinci xiyabanda bastırdıq. Odur budur, hələ də inanamıram ki, səhər-səhər duram, telefonu götürürəm əmşək kimi. İstəyirəm ona zəng eləyim. İndi baxıram ki, yoxdur. Uşaq evindən çıxandan bəri onsuz da fikir eləyirdik ki, çıxanda neynəyəcəyik, harada qalacaq. Çıxdıq, bir təhər orada, burada qala-qala. Getdi hərbiyə, orada fikir elədim ki, görəsən nə vaxt gələcək o xəbər. Gələcək, gəlməyəcək, ürəyimi yiyə-yiyə. Amma bu axırıncı da mənə o qədər əmin eləmişdi ki, yəni ki, heç zad olmayacaq. Mən inanmırdım ki, yəni ki, insan həyatını dəyişə bilər. İnsan rəhmətə yedə bilər. Çünki inandırıcı gəlmirdi, ölümsüz hiss eləyirdim onu. Ta ki, onu görənə kimi. O, bu, insin-insində belə özüm-özümə nifrət edirəm. Ki, mən ölə bilərdim, o yox.
Uşaq evindən çıxandan sonra mən də hərbiyə getdim. 2 aprel döyüşündə iştirak elədim. Qayıtdım, gəldim. Ölü komandirim də Mirdamət Bağırov olubdu. Spike atıcı. Ondan sonra qayıtdım, gəldim. Qardaşımla əl-ələ verib işləyirdik. Həmin günü yadım əlir. Məhərrəmli gəlirdi, yəni. İşləri yox idi üçün. Restoran işi. Məcbur qaldıq. Qardaşım deyir ki, birdən şey olmasa, atmarsan məni bayra. Dedim, dəli sənsən. Həmin günü də xəbər gəldi ki, hərbiyə qəbul olunmuşsan, gəl cinə. Düzü getməyə yol pulu yox idi. Axşamdan gəyib orada dayanmışdıq. Səhər-səhərdə dedi, 2 gün möhlət ver, işləyək. Yol pulu düzəldək. Orada bir polkovnik var idi. Dedi, mən sənin nəyinə? Qardaşım sustu. Dedi, mən sənin əminəm. Atanam. Gələb ona qoy civə. Sən vətənə qulluğa girsən. Qardaşım odur budur. Ancaq hərbidə xidmət elədi. Siz amma ikiniz də vətənpərvər döyüşkən ruhlu böyümüşsünüz. Elə qardaşınız da bunu göstərdi. 44 günlük müharibədə də 4 medal aldı. Mən də 2 ordem var idi, mən getdim. Dedilər ki, sənin heç kimin yoxdur onsuz da. Ailəm var. Bir nəfər oradadır. Get ki, başa düşürük. Dəfələrlə getmək istədim, dedilər ki, olmaz. Qanun icazə vermir.